Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ötən gün Xocavənd və Xocalı rayonlarına səfər ediblər. Dövlət başçısı və birinci xanım Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsində, Şıxdursun kəndində, Çınar Müqəddəs Yer Abidə kompleksində və Xocalı rayonunun Şakənd kəndində olublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsində olublar. Qəsəbə 1992-ci ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilib. Bu il sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda keçirdiyi antiterror tədbirləri nəticəsində Qırmızı Bazar qəsəbəsi separatçılardan təmizlənib. Qırmızı Bazar Xocavənd rayonunun iki qəsəbəsindən biridir və olduqca əlverişli strateji mövqedə, mühüm yolların kəsişməsində yerləşir. Qəsəbənin ərazisi təbii sərvətlər, meşə zolaqları və şirin su ehtiyatları ilə zəngindir. Qəsəbə eyni zamanda kənd təsərrüfatı və turizm potensialına malikdir. Dövlət başçısı və birinci xanım Xocavənd rayonunun Şıxdursun kəndindəki Çınar Müqəddəs Yer Abidə kompleksinə də baxış keçiriblər. Qırmızı Bazar qəsəbə inzibati ərazisi dairəsinə daxil olan Şıxdursun kəndi 1992-ci il oktyabrın 2-sində Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunub. Kənd 2023-cü il sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirləri nəticəsində separatçılardan təmizlənib. Kənddə 2500 ilə qədər yaşı olduğu təxmin edilən Çınar nəinki Azərbaycanın, dünyanın ən yaşlı ağaclarından biri sayılır. Ağacın hündürlüyü 54 metr, gövdəsinin diametri 27 metrdir. Ağacın yaxınlığında onu su ilə təmin edən Tengri bulağı yerləşir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Xocalı rayonunda da olublar. Dövlət başçısı və birinci xanım rayonun qədim Şakənd kəndinin ərazisinə baxış keçiriblər. Şakənd kəndi 1992-ci ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunub. Kənd 2023-cü il sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirlərindən sonra separatçılardan təmizlənib. Qədim tarixə malik kənddə bəzi tədqiqatlara görə eramızın əvvəllərində Şimali Qafqaz çöllərində yaşamış türk dilli tayfalar məskunlaşıb. Kəndin ərazisi turizm və kənd təsərrüfatı potensialına malikdir.